Vallahi mən deyim ki, indi hamı deyir ki, qabaqki dövr və çox adamın da acığı gəlir. Mən bilmirəm, mən əla çoxmuşam. Və özümdən sonra da çox ən nümunəvi şagird, ən nümunəvilərdən biri yox ha, ən nümunəvi olmuşam. Amma mənim anam, məsələn, artıq uşaqlar da adət eləmişdi. Hər gün gələrdi, ki, üç gündən, iki gündən bir pəncərədən görünürdü, evimizlə məktəb yanaşıydı. İşə geciksə belə gəlirdi, yoxluyurdu. Hamıya maraqlı gəlirdi də o nəyə yoxluyur, əlaçıydım, ictimaiyyətçiydim. Gəh sinif nümayəndəsiydim, gəh büro üzvüydüm, gəh redaktor idim, yəni bütün bu işləri görməyəm. O fizika riyaziyyatçıydı özü, amma gəlib mən fizika dərsində otururdu, riyaziyyat dərsində otururdu. Yəni düşünürsünüz valideynlər günahkardır. Bir mənalı olaraq indiki valideynlər günahkardır. Bax, bizdə açıq qapı günləri olur məktəblərdə. Çox eyni valideynlər, bir neçə valideyn, yıxsan həmin gündə 10 valideyn, başqa məktəblərdə elə. Məsələn, o uşaq, o valideynlər ki, gəlir, dərsdə oturur, onların uşaqlarına təsir eləmək olur və daha yaxşıdır. Mətə bu laq etdiyiniz səbəbi nədədir bəs? Bunu sosial problemlərlə bağlamaq olar? Yox, mən bağlamıram. Sosial problem nədən yaranır? Valideyn niyə işləyir ümumiyyətlə? Valideyn işləyir ki, uşağına baxsın, yox. Əgər o uşaq mənfi böyüyürsə, intihar həddində yaşayırsa, 14 yaşında uşaq, o valideyn niyə işləyir? İşləməsin də, nəyə görə işləyir? Biz çörək qazanmaq üçün, yemək üçün işləyirik, yox. Bəs bu konkret ənəm məsələsində məktəb direktorunun rəhbərliyin günahı var sizdə? Çünki müzakirələr geniş gedir. Bilirsiniz, mən indi məsəl üçün həqiqətdə qoy deyim, onsuz da mən başqa söz deyə bilmərəm, əgər razılaşdımsa burada danışmağa. Yəni, təbii ki, direktorun böyük günahı var. Mən 40 ildən çoxdur məktəbdə işləyirəm. Ayağı sınan uşaq da olub, yəni intihar yox ha, yıxılıblar, itələşiblər. Biz heç fikirləşməmişik ki, məktəbin adı necə olar, mənim adım necə olar. Yəni, mənim gördüyüm, 5-6 direktor görmüşəm. Elə indiki də cavan bir oğlandır. Bir uşağa nəsə barmağı əzilsin, o gözləsin ki, 31-in adı çıxar, yəni. Götürdün uşağı, aparırsan həkimə, ya yaxında həkim çağırırsan, məktəbin öz həkimi var. Uşaq 3-cü mərtəbədən yıxılan bir uşağı 2 saat məktəbdə necə saxlamaq olar? Əgər o direktor, bax, mənə eşidəcək o, biləcək yəni. Əgər o direktor həmin anda qaçıb da o uşağı götürür. Uşaq təbii ki, məktəbdə başqa uşaqlarla narazılığı ola bilər, psixoloji durumu zəif ola bilər, təxilab ailə problemləri uşağa təsir eləyə bilər. Bunlar hamısı öz yerində. Amma uşağı anlamaya görməyib də vaxtında, amma uşaq özünü atıb. Bunu hər halda nə direktor deyib ki, at, nə də məktəbdə bir uşaq. Uşaq ola bilər, nəsə düşünüb, nəsə bir ana gəlib çatıb. Bəlkə də özünün anasının çıxışını da mən qulaq astım ki, o, baxdım da, o əylir, corabını düzəldir. Bəlkə istəyib ki, yəni mən özümü öldürmək həddindəyəm, diqqət çəkmək istəyib, içindəki narahatçılığı bildirmək istəyib. Görüb, ətrafdan heç kəs onu saxlamayıb, eləmi? Amma bu yıxılıb üçüncü mərtəbədə. Bunu necə 2 saat saxlamaq olar məktəbdə? Mən məsəl üçün özüm də paylaşım eləmişəm öz profilimdə. Onun səs yazısı var. Deyir ki, yazın pozğun ailədir. Məktəb nə üçündür? Uğurlu ailənin uşağınla məşğul olmağa nə var ki? Bizim borcumuz evdən normal gələn. Mən də istəyərəm, bütün şagirdlərim uğurlu olsun. Atası, anası, yəni varı, dövləti. Siz deməli belə çıxır ki, 162 nömrəli məktəb ancaq uğurlu ailələr uşaqlarına məşğul olur. Atası, anası ayrılıbsa bu uşaq elə pozğun ailə sayılır. Və cəmiyyətdə o qədər elə şeylər var ki, onda biz internetdəki uşaqlar hamısı geçsin, intihar eləsin və yaxud uşaq evlərindəki uşaq. Bu yanaşmanın özünə artıq o jurnalistə elə orada baskı göstərir və düşünürəm. Ümumiyyətlə, mən təsəvvür eləmədim, bilirsiniz nə? O məktəbdə 1000-dən çox uşaq oxuyur, 2000, 1000-2000 arasında belə verəndir. O qədər deməli, 100-dən çox müəllim var ən azı. Və 1500 uşağın 3000 ən azı atası, anası olmasa qonşusu var. 5000, 6000 adam bu hadisənin şahidi olub bir gündə. Bunların biri deməyib ki, bu zəng eləyək. Bu uşaqlar da var axı. Gör biz necə laqeyd insanlar böyüdürük. Mən müəllim kimi sadəcə xəcalət çəkdim.